sevir. Xalq İlham Əliyevi sevir. Demokrat etsam mən də buradan tək səsini bildirirəm. Xalq İlham Əliyevi sevir. Sakitliyi pozmayın. Əli Kərimli, sakitliyi pozmayın. Sakitliyi pozmayın. Xalq İlham Əliyevi sevir. Əli Kərimli, sakitliyi pozma. Əli Kərimli, sakitliyi pozma. Əli Kərimli, sakitliyi pozmayın. Xalq İlham Əliyevi sevir. Xalq İlham Əliyevi sevir. Xalq İlham Əliyevi sevir. Kinə qayrır, 26 ildir niyə almır Qarabağı? Niyə almır? Neyiniyir? İlham sənə təzə vəzifə verəcək, aftaba tutar. Tutarsan. Qarabağda başında NATO oynadır, eh? Ay, kişi! Alo, Qarabağ! Qarabağda Paşinyan at oynadır, eh? Anı, anı İlhamla Qarabağ. İlham Əliyev kim oynadır? Anı, neçə il? Neçə ildən sonra? Bir dənə də 30 il gözləməliyik. Əsli yalandan dilləti başına alatdır. Cəmat hər şeyi gözü görür. İlham Əliyev! Balalarımız evdə acdır. Uşaq bunu versin. Haradadır sizin Əli Kərimli? Niyə vermir uşaq bunu? Balalarım evdə xəstədir. Niyə vermir? Niyə vermir uşaq pulu? Versin uşaq pulu. Artist deyiləm orada. Gəl cəmatın yanında deyə. Şərəfsiz. Saqılmış. Yolu keçirdilər. Yaşasın İlham Əliyev. Yaşatsan, söhüşlerden, tepkilerden başka hiç de bilmirsin. Korkaksan, İlham Əliyev Leyleli, yaşasın İlham Əliyev. Ben suallara cevap vermeye gelmemişim. Ben Əli Kərimliyə karşı cəmaatı incitmesinler, əminamanlığı pozmasınlar, ona göre gelmişim. Mən başqa suallara və xətrizə dəyməsi gəlməmişəm. Cəmaatı, əmnəmanlığımızı pozmasınlar. Mən ona görə gəlmişəm. Sərbəst toplaşma azadlığı yoxdur, ifadə azadlığı yoxdur, söz azadlığı yoxdur, gəlib sözün deyir. İcazəli aksiyadır. Sən çağırış elə, yabasa çağırış. Mən şəxsən Əli Kərimini qoy məni çağırsın debata. Mən təqqibçi sözü. Mən İlham Əliyevdən Əli Kərimini debata çıxırdım. Ya, qoy əvvəl mənim suallarıma cavab versin. Sizin Əli Kərimli. Sonra bizim Ali Başkomandanın sualına cavab verir. Hansı partiyaya təmsil edirsiniz? Heç bir. Siz cümləsən sualına cavab verə bilmirsən. Mən yeri gələndə hamının cavabını verəcəm. Siz narahat olmayın. Siz narahat olmayın. Siz cümləsən sualına cavab vermirsən. Mənim bu iki gün Əli Kərimli və bura yığışanlar əminamanlığı pozmasın. Mən sırf onunla gəlmişəm. Mən sizdən... Hər bir xalq...